Dağlıq Qarabağın Azərbaycan-Alban əhalisinin qriqoryanlaşdırılması və erməniləşdirilməsinin başa çatması. Dağlıq Qarabağın Alban əhalisinin qriqoryanlaşdırılması və erməniləşdirilməsi yuxarıda qeyd olunduğu kimi uzun sürən bir tarixi prosesdir. Qarabağın aborigin əhalisi digər şimali Azərbaycan torpaqlarının əhalisi kimi Alban tayfaları olmuşlar. 4-cü əsrin əvvəllərindən Albaniyanın bəzi yerlərindən, o cümlədən burada da xristianlıq yayılmışdı. Ərəb xilafətinin şimali Azərbaycanın işğalı və hökmranlığı dövründə 7-9-cu əsrlərdə ölkədə İslam dini yayılmış. Lakin Qarabağın dağlıq hissəsində yaşayan Albanlar xristianlıqda qalmışlar. Cənubi Qafqaza miqrasiya edən erməni qriqoryan misionerləri Ərəb xilafətinin işğalları nəticəsində yaranmış əlverişli şəraitdən istifadə edərək Qarabağın dağlıq hissəsinin xristian Alban əhalisini qriqoryanlaşdırmağa, bunun ardınca da erməniləşdirməyə başladılar. Qriqoryanlaşdırmaya nisbətən erməniləşdirmə daha uzun sürən tarixi proses oldu. Qarabağın dağlıq hissəsinin xristian əhalisi Ruscan 1. Pyotra məktubunda özlərini Alban adlandırmışdılar. Sübut edir ki, onlar hələ 18-ci əsrin əvvəllərində də özlərini erməni hesab etmirdilər. Lakin 18-ci əsrin əvvəllərindən Qarabağın Alban qriqoryan əhalisinin erməniləşdirilməsi prosesində əsaslı dönüş baş verdi. Rusiyanın regiona müdaxiləsi ermənilərin digər ölkələrdən Cənubi Qafqaza, o cümlədən Azərbaycana köçürülüb gətirilməsi burada erməni amilinin güclənməsinə kömək etdi. Bu siyasət Qarabağın dağlıq hissəsinin qriqoryanlaşdırılmış Albanların tarixi taleyində dönüş yaratdı. Onların erməniləşdirilməsi prosesi son mərhələyə qədəm qoydu. Rus-İran müharibələri 1804-1813, 1826-1828 və Rus-Türk müharibələri 1806-1812, 1828-1829 dövründə xüsusilə 1828-ci il Türkmənçay və 1829-cu il Ədirnə müqavilələrindən sonra İran və Osmanlı dövlətlərindən Şimali Azərbaycanın digər bölgələri ilə yanaşı Qarabağa ermənilərin kütləvi surətdə köçürülməsi qriqoryanlaşdırılmış yerli Alban əhalisinin erməniləşdirilməsini başa çatdırdı. 1836-cı ildə Alban katolikosu ləğv edildi. Yalnız bundan sonra Qarabağın dağlıq hissəsinin Alban əhalisi ilə bağlı erməni sözünü işlətmək olar, özdə şərt olaraq. Bütün bunlara baxmayaraq, Dağlıq Qarabağ erməniləri tarix boyu ümumi erməni əhalisi içərisində Alban kökü ilə bağlı spesifik xüsusiyyətlərini saxlamışlar.